Təranənin burnunu özüm kəsib yiyəcəm. Musa Musayev. Arvadımdır, harasını istəyirsən gedir də. Yəni bu burnunu yiyirsən, nə yiyir? Yəni bunu niyə açıqlama verirsən? İdmançı olsun, enli kürək olsun, sinəsində tük olmasın. Sən nə axtarırsan ümumiyyətlə? Hansı cinsdən bir şey axtarırsan? Qardaşım, mən bacımın namaz qılan mömin birinə vermək istəyirəm. Vəssalam, mənim fikrim budur. Get dostluğa başa sal ki, namazı yoxdursa mənim qapıma elçi gəlməsinlər. Mənim arvadıma belə-belə eləyirsən mi? Elənəm Quran qəlimi. Quran bilsin. Özləri də bilmirlər bu həyatda niyə yaşayırlar. Özləri də bilmirlər ki, məqsədləri nədir. Salam dəyərli dostlar, mən Şəhriyar Nadir, xoş gördük. Əziz dostlar, videonun başlığında mən həmişə videonun içində olan bəzi fraqmentlərin adını yazıram. Ona görə də elə bilməyin ki, video yalnız başlıqdan ibarətdir. Xeyr, videonu axıra qədər izləsəz, içində bir çox şeyləri görə biləcəksiniz. Ona görə də videonu axıra qədər izləyin. Və paylaşımlara keçməmişdən öncə istəyirəm sizə bir şeyi xatırladım. Bunu artıq bir aydır ki, sizdən istəyirəm. Burada Invest Akademiya kanalı görəcəksiniz. Ora mənim xətrimə mütləq abunə olun. Çünki bu gələcəkdə sizə də lazım ola bilər. Kanaldır, abunədir, pulsuz. Yəni, daxil olun, abunə olun. Kanaldakı videoları da izləyə bilərsiniz təbii ki. Gözləyirəm. Abunə olun, keçək bizim paylaşımlarımıza. Olduz. Kim abunə oldusa təşəkkür edirəm və keçid alırıq ilk paylaşımımıza. Təranənin burnunu özüm kəsib yiyəcəm. Musa Musayev. Cütlüyün münasibətinin bu qədər ortada olması mənə görə etik deyil. Həm də ki, bir kişi niyə belə şeyləri açıqlama versin ki, başqalarına? Arvadımdır, harasını istəyirsən gedir də. Yəni, burnunu yiyirsən, nə yiyir? Yəni, bunu niyə açıqlama versən ki? Sonra da deyirlər ki, cəmaat bizi söyür, təhqir eləyir. Cəmaat neynəsin? Görür, belə iyrənçliklər eləyirsiniz. O da qıcıq olur, acığını söyüşlə çıxır. Yekə kişisən, axsaqqal adamsan, axsaqqal olmasan da ən azından ax tüklərim var başında. Bilirsiniz də, bu yaxınlarda bir yeni yetmə, 20 yaşında bir tələbə yol polisindən qaçarkən, avtomobili arxa-arxaya sürərkən yaxalanıb və sonra belə bir açıqlama verdilər ki, həmin gəncin psixi problemləri var imiş, ona görə də xəstəxanaya yerləşdirilib. Bilməyəm, indi hansı yoğunun, hansı yekənin övladıdır ya qohumudur, söhbəti fırladırlar, bilmirəm açığı. Amma bir şey var ki, soruşan yoxdur ki, bu adamın psixi problemləri varsa, bu necə tələbə ola bilər, filan universitetə necə qəbul olub? Bu necə olur? Bunu soruşan var təbii ki, amma cavab verən yoxdur. Məlum məsələ. Bir insan niyə öz övladına, özü də qız övladına niyə belə mahnı oxutdursun? Ümumiyyətlə, heç özü belə oxumasın. Bu nə mahnıdır? Bu nə yaşayış tərzidir? Bu nə güzarandır? Bir şey də yazıb ki, övladlarınızı bu ruhda tərbiyə etməyin. Bu ruh deyil, bu ruhsuzluqdur. Yəni, bu yaşayış tərzi deyil. Bəzi yeni yetmələr özənirlər avtoritetlərə, nə bilim, kriminal aləmdə tanınmış şəxslərə onlar kimi olmaq istəyirlər. Polis bölməsinə düşəndə serjanta rəis deyən o yeni yetmələr ki var, altlarına batırırlar. Bax, onlar dururlar, auye, jizvaram, yaxçılara salam, ay yer vızqırt da, sən kimsən, sən haranın tulasısan. Dostlar, videoya qısa ara verirəm və sizin nəzərinizə çox önəmli bir şey çatdırmaq istəyirəm. Siz də özünüzə Alibaba, Amazon, Trendyol kimi platformalar və yaxud da şəxsi sayt və yaxud da nə bilim, hər hansısa bir sayt qurmaq istəyirsinizsə, bu indi artıq çox ucuz qiymətə dəyərli dostlar. Gedib 7000, 8000, nə bilim 15000 verib sayt açdırmağa heç bir gərək yoxdur. 400 manata, 500 manata, 1500 manata sayt açdıra bilərsiniz. Kimin şirkəti varsa, kimin mağazası varsa, tutaq ki, müğənnisiniz, video bloggersiniz, istəyirsiniz saytınız olsun, çox ucuz qiymətə açdıra bilərsiniz. Bunun üçün nə edirsiniz? Drongo.com saytına daxil olursunuz, orada seçimlərinizi eləyirsiniz. Hətta siz özünüzə Instagram, YouTube kimi platformalarda yarada bilərsiniz. Bir şey dediyim ki, yalnız marka adını qeyd edirsiniz, yəni saytın adını qeyd edirsiniz. Qalan heç biri sizlik deyil. Qalan hər şeyi özləri həll eləyəcəklər çox ucuz qiymətə. Drongo.com saytını burada görürsüz. Linki də təbii ki, videonun açıqlama bölməsində aşağısında yerləşdirmişəm. Mütləq daxil olun. Siz də özünüzə sayt qurun. Bunu ver. Xahiş edirəm. Mənim arvadımla burada zoy aparanda. Gəl fırınla, gəl baxırsan görə.
10 yaşta sen arabanı içer. Saat içer. 10 yaşta pis niyata sen arabanı yaşta pis hareket olan bakanın bu kulağın kaynım olsun. Yoksa size göre. O kadar belli kırsın. Bir de kırsın. Değme. Ne var varma bebeğe elisel mi? Yana bu kulağın kaynım olsun. Kur'an bilsin sen bir. Yoksa yalan. Ne var lan? Bir de Kur'an çıkıyor. Böyle vereliysen. Bu Kur'an kaynım olsun evine. Böyle elemedi. Yalan kutlu Kur'an kaynım olsun. Soğuk düşer de. Soğuk düşer de canım da. Sen bir. Ne var varma. Böyle vereliysen mi? Yalan bu Kur'an kaynım olsun. Kur'an bilsin. Sen bir. Aziz dostlar, bilirsiniz ki keçmişte böyle bir şey yok idi. Allah elemesin, kiminsə arvadı xəyanət eləyərdisə, əxlaqsızlıq eləyərdisə, həmin kişi bunu gizlədərdi, boşayardı və deyərdi ki, yola getmədi. Bunu əsla insanlara bəyan eləməzdi. Bu ayıb bir şey idi. Yəni o kişi üçün utanc verici bir şey idi. Amma indi bəziləri bunu dəb eləyiblər. Girirlər öz arvadlarını başqa kişi ilə tutub çəkirlər, lüt şəkillərini paylaşırlar, videolarını paylaşırlar. Xoşqədən, Zaur və digər Elgizin verilişinə çıxıb bunu bəyan eləyirlər. Arvadım məni aldatdı zan. Yəni biz necə? Onlar üçün kişilik ölüb. Azərbaycanda kişilər var təbii ki. Bütün Azərbaycan körlandı deyə bir şey yoxdur. Sadəcə bunlar bunu normallaşdırırlar və bunların ağlında olan digərləri də sabah belə şeylər eləyirlər. Bu başqa. Özgür, sözün var. Özgür, nə sözlərin var? Gəl bu Quran haqqı. Mən sənin arvadını əli vurmamışam. Bu Quran qənim olsun sənin arvadın. Yox, elə qənim yox. Bu Quran qənim olsun. Dedi. Bu Quran qənim olsun sənin arvadın əli dəyəm. Görünə, belə baxış etsin. Belə pis niyyətlə baxış etsin. Pis niyyətlə. Pis niyyətdir, ha. Şərəfsiz. Sözdür ha. Baxar, pis baxar da qənim olsun deyir. Hə, baxan da qənim olsun. Mən vallam belə keçən o qənim. Səni bu Qurana tapşırıram. Gəldisən. Ay kim varsa. Andis, andis. Andis. Sən andis. Bu Quran haqqı ay zəhmət. Ay zəhmət. Ay elə gözümlə gördüm. Əl elədiyini. Bu Quran bilsin. Sən bil. Yaxşı. Mən yetim qoymaq istəmirəm. Sağ. Heç kim. Bu Quran haqqı mənə heç kim qızışdırmayacaq. Bu Quran. Bir nəfər kənd sakini digər kənd sakininin əlinə Quran verib, Quranı da oyuncaq eləyiblər bu arada. Verib ki, and iç ki, mənim arvadımın orasına, burasına toxunmamışsan, neynəməmişsən. Bu da and içir, sonra bu da gəlir götürür Quranı ki, deyir, mən də əl basıram, and içirəm ki, gördüm toxunan yerdə. Sonra Quranı təzədən verirlər arvadına, arvad da and içir. O Quran ərənədir. Amin, Allah. Olsa dəyifdir. Bir həftə, ona mənə işarə verəni. Mənə işarə verəyim. Bax, əlini ürəyini qoyanın atasının ürəyi nə istəyir? Əlində Quran var. Əlində Quran var. Söz söymə. Əlində Quran var. Haqqanacaq. Biabırçılıqdır. Ey vallah, düşüklük, səviyyəsizlik, biabırçılıq. Bunu kəndlə şəhərə də bağlamayın. Şəhərin özündə də belə bir namuslar var. Hər yerin yaxşısı var, pisi var. Qan alacaqsınız. Əlində Quran var. Qan alacaqsınız. Əmərfəssiz. O şəhəri verirsin sana. Görə verirsin ben. Bəli. Andiş Qurana. Verib, yaxşı. Quran indi deyəcək ki, mən hamınızı video alacaq, incimiyin. Kəs səsini. O sana şəhərə verirsin mi? Bəli. Sirəddin müəllim, Allah sana can sağlığı versin. Bu söz söhbətin, bu davanın içərisində videoya çəkən adam da yaxınlaşıb o kişiyə deyir ki, Sirəddin müəllim, nə var, nə yox? İmtihanlarda bəzi tələbələrin üzərində aşkar olunan cisimlər. Burada bıçaq var, təsbey var, nə desəz var, kriminal aləmə aid nə desəz var. Təhsil almağa gəlmirsənsə, bu nədir? Əgər sən kriminal aləmlə maraqlanırsansa, yeri cəhənnəm ol, çıx get, cinayəti ilə düş içəri, sonra nə bilim, ad alırsan, nə ələ bilinmir, nə ad alacaqsan, Allah bilir, türmədə sən şustirakt ola bilərsən, ora düşəndən sonra bilinir ki, kimin kim olduğu. Əgər sən kriminal aləmlə maraqlanırsan, təhsil niyə alırsan? Bu yaxınlarda da gördünüz də, hansı universitet idi, yadımda deyil. Nə bilim, hansısa avtoritetin adına oxunmuş bir mahnıya, mahnı da deməyim ona, tələbələr rəqs eləyirdilər. Təsəvvür edin ki, təhsil bu gündədir. Yəni, biri çıxıb orada bir müəllim bu şeyi qadağan eləyə bilmədi. Bu nə beyinsizliyidir. Səhifəmdəki dostlarıma və videolarımı izləyib bəyənən hər kəsə aqromlu salamlar. Paylaşımları görsüz ard-arda gəlir. Yəni, bunu özüm bilərəkdən seçməmişəm. Atmışam belə bir-bir sırayla gəlir. Uşaqlardır, yeni yetmələrdir. Cibində bıçaq, nə bilim, avtoritet, təsbihi gəzdirənlər. Bu nə vitfasondur? Bu dəb hardan çıxdı? Mən belə bilirəm ki, bu avtoritet lotu aləmində uzun saç saxlamaq, sırğa taxmaq və digər şeylər ayıbdır da. Olanın dilində desək, zapadlıdır. Axır vaxtlar baxırsan ki, məsələn, nə bilim, filan aləmdəndir, filan şey,
eləyir. O aləmdən var. Saçlar belə. Mən demirəm, amma mən saç uzatmağın, saqqalla belə şeylərin əleyhinə olan insan deyiləm. Sadəcə, mən maraqlıdır ki, bunların aləmində bunlar ayıb zapadlı deyil. Özləri də bilmirlər bu həyatda niyə yaşayırlar. Özləri də bilmirlər ki, məqsədləri nədir. Mənim necə oğlan tipindən xoşum gəlir. Hündür boy olsun, idmançı olsun, enli kürək olsun, sinəsində tük olmasın. Sinəsində tük olmasın, əstağfurullah. Azərbaycan kişilərinin 99.9% sinəsində tük olur. Yəni, sən nə axtarırsan ümumiyyətlə? Hansı cinsdən bir şey axtarırsan? Avara da olsalar, işte məsələ, yəni, nədə o? Mən çox balıq bürcüyəm, xoşum gəlib. Avara da olsa olar, işləməsə də olar. Belə düşük yeni yetmələrdir. 18-20 olan kimi tez ərə gedirlər və yaxud da nə bilim 25-ə geçsinlər, fərq eləmir. Həyat yoldaşı avara, işsiz olanda sonra boşanırlar ondan və yaxud da şiddət görüb boşanırlar. Qalırlar küçələrdə və yaxud qayıdırlar ata evinə. Sonra deyirlər ki, oğlan narkoman idi. Sənin zövqün bu idi da, avara, işləməyən. Bu nə düşüklüydü, bu nə səviyyəsizdir. Qardaş, mən bacımın namaz qılan mömin birinə vermək istəyirəm. Vəssalam, mənim fikrim budur. Get dostluğa başa sal ki, namazı yoxdursa mənim qapıma elçi gəlməsinlər. Qardaşım, namazdadır, namaz qılandır. İnanmırsansa, gecədə biz onun yanına. Qardaşım, qızın qardaşını getirmişəm qapının ağzındır. Namaz qılmırsa, beçim yalanına bir dənə namaz qılarsan, görsünlər ki, namaz qılsan, qızı versinlər sənə. Hə, yaxşı qardaşım, yaxşı, bu dəqiqə gəlirəm. Bax, qardaşım, görsən, namaz qılır. İbadət, ibadət əhlidir. Arxayın ola bilərsən. Qardaşım, bu nə qədər namaz qılır başlığa döymüsən? Namaz 5 dəqiqə olar, 10 dəqiqə olar, yarım saat, 1 saat namaz qılır. Mən indi yalandan namaz qıldım. Allah sözü mənim ayağıma gətirdi. Gör indi doğrudan qılsam, nələr eləyər. Bu videonu çəkməkdən məqsəd nə idi? Bir bəhanələri var da çox güman ki, biz dini təbliğ edirik. Qardaş, bu dini təbliğ eləmək deyil. Bəlkə kimsə dinə gələcəkdi, siz onu dindən soydarsınız bu roliklə. Çəkməyin, dinlə bağlı heç nə çəkməyin. Allah gül kimi Quran göndərib. Sənin rolikindən kim dinə gələr, kim İslamı qəbul edir, kim ibadətə başlayar? Bu nədir sən məndən? Sevda həyat yoldaşı ilə indi də Petrada. İnstagramda açırsan, əsas da Biqaz paylaşır bu tip şeyləri. Biqazdan mən artıq o qədər nifrət edirəm ki, özümdən asılı deyil. Ancaq sevda həyat yoldaşı, sevda həyat yoldaşı, sevda həyat yoldaşı. Amma bəsirində sevda həyat yoldaşı ilə indi də Petra. Petra şəhərdir, qədim antik şəhərdir. Neyniyim sevda Petradadır? Mənə nə? Aynişan Şirlankada yaşamaq istəyir. Bu xəbər sayda. Xəbər səhifələri. Ancaq Sevda əri, Aynişan, bir ara Aynişan evli idi. Aynişan əri haqda hazırlayırdılar. İndi təkcə Aynişan haqda xəbər paylaşırlar. Aynişan istəyir, lap gəlib Antarktidada yaşasın. Bizə nə? Videonun başlığının qarşısında Invest Akademiya kanalına mütləq abunə olun. Mənim kanalıma da abunə olun. Zəng butonunu açın ki, yeni videolar yüklənən kimi ilk sizin xəbəriniz olsun. Videonu bəyənin, fikirlərinizi yazın. Çünki bütün şərhləri oxuyuram. Özünüzə yaxşı baxın. Görüşərik. Hələlik.